Xəbər verdiyimiz kimi fevralın 14-ü həbs olunan prodüser Təranə Səmədovanın övladları sığınacağa yerləşdirilib. Azərbaycan Uşaqlar Birliyinin sədri Kemali Ağazadə hazırda uşaq sığınacağı reintegrasiya mərkəzində olan 13 yaşlı Suel və 7 aylıq Adil barədə Lentaza açıqlama verib. O bildirib ki, uşaqların vəziyyəti yaxşıdır və polis tərəfindən təhqiqatlar davam edir. Sığınacağımıza yerləşdirilən Suel və Adilin vəziyyətləri normaldır. Sosial Xidmətlər Agentliyi tərəfindən sığınacaqda uşaqların vəziyyəti qiymətləndirilib. Hazırda Xətai rayon icra hakimiyyətinə müraciət etmişik. Təranə Səmədovanın saxlanıldığı təcridxanaya sorğu veriləcək. İstintaq və məhkəmə dövründə uşaqların mənim qəyyumluğuma verilməsi ilə bağlı müraciətin nəticəsini gözləyirik. Xatırladaq ki, Təranə Səmədova Cinayət Məcəlləsinin 182-ci hədə qorxu ilə tələb etmə maddəsi ilə ittiham olunub. O, 2017-ci ildə qadın alveri səbəbilə ittiham olunaraq 2 il müddətinə azadlıqdan məhrum edilib. 2019-cu ildə azadlığa çıxan tanınmış prodüser ötən ildə qanunsuz olaraq narkotik maddə gəzdirdiyi üçün saxlanılıb. Məhkəmə Təranə Səmədovanın hamilə olduğunu nəzərə alaraq ona həbs cəzası verməmişdi. Prodüser 400 manat məbləğində cərimə olunaraq sərbəst buraxılmışdı.